Goranboyda ümummilli lider Heydər Əliyevin anım günü ilə bağlı elmi-praktik konfrans keçirildi. Goranboy rayon icra hakimiyyətinin başçısı Məhərrəm Quliyev, Yeni Azərbaycan Partiyası Goranboy rayon təşkilatının sədri Samir Qocayev, rayon ziyalıları və partiya fəalları ümummilli liderimiz Heydər Əliyevin rayon mərkəzində ucaldılmış abidəsini ziyarət edərək dahi şəxsiyyətin əziz xatirəsini ehtiramla yad etdilər. Sonra tədbir Yeni Azərbaycan Partiyasının Goranboy rayon təşkilatının inzibati binasında davam etdirildi. Xalqımızın ümummilli lideri Heydər Əliyevin və Respublikamızın müstəqilliyi, ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad olundu. Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Ümummilli lider Heydər Əliyevin dövlət idarəçilik fəaliyyətini əks etdirən videoçarx izlənildi. Müavini 1967-ci ildən isə sədri vəzifəsində işləyib. General-mayor rütbəsinə qədər yüksəlib. Həmin illərdə o Leningradda xüsusi ali təhsil alıb. 1957-ci ildə isə Azərbaycan Dövlət Universitetinin Tarix fakültəsini bitirib. İmam Heydər Əliyevin adı Azərbaycanın tarixi və tarihi qırılmaz pirlərlə bağlıdır. İcra başçısı Məhərrəm Quliyev ətraflı çıxış edərək bildirdi ki, müasir Azərbaycan tarixinin önəmli bir mərhələsi Ulu Öndərimiz Heydər Əliyevin adı və fəaliyyəti ilə bağlıdır. Azərbaycanın tarixinə qurucu və xilaskar kimi daxil olmuş ümummilli lider Heydər Əliyev xalqımızın mənəvi, siyasi və ictimai həyatında misilsiz xidmətlər göstərmişdir. Müstəqil ölkəmizin uğurlarının Ulu Öndər Heydər Əliyev strategiyasının təntənəsi olduğunu qeyd edən rayon rəhbəri, Azərbaycanın bugün hərtərəfli və dinamik inkişaf yolunda olduğunu, həyatımızın bütün sahələrində bu yüksəlişi görməyi mümkün olduğunu bildirdi. Çıxış edən digər natiqlər Ulu Öndər Heydər Əliyevin bütün mənalı həyatını canından artıq sevdiyi doğma xalqına həsr etdiyini bildirdilər. Bu qiymətli ömrün hər anı, hər dəqiqəsi vətənə, millətə sədaqətlə xidmətin əsl təntənəsi olduğunu qeyd etdilər. İstənilən sahənin inkişaf tarixinə nəzər saldıqda, ümummilli lider Heydər Əliyevin uğurlu siyasətinin, onun misilsiz xidmətlərinin şahidi olunduğu vurğulandı. Hər bir insan üçün onun milli mənsubiyyəti, onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam.